Bu nəqliyyat vasitələri haqqında məlumat bu yaxınlarda bizim yol hərəkəti haqqında qanuna əlavə edildi. Bax, gördüyünüz nəqliyyat vasitələri kiçik elektrik nəqliyyat vasitələri hesab edilir. Bunlar 1 kilovat deməli gücündə olan elektrik batareyaları ilə hərəkətə gətirilir. Bunların texniki parametrləri var. Mən onların üzərində çox dayanmaq istəmirəm. Bunları idarə etmək hüququ 14 yaşından verilir. Kiçik elektrik nəqliyyat vasitələrini idarə etmək üçün sürücülük vəsiqəsi tələb olunmur. Velosiped zolağı bax bu gördüyünüz bütöv nişanlanma xətti ilə digər zolaqlardan ayrılır. Bu nişanlanma xətti ilə işarə edilir. Velosiped və kiçik elektrik nəqliyyat vasitələrinin hərəkəti üçün nəzərdə tutulur. Velosiped zığırı isə yoldan konstruktiv olaraq ayrılmış bir zolaqdır. Bu nişanla işarələnir və onun üzərində gördüyümüz nişanlanma xətti çəkilir. Burada da yalnız velosiped və kiçik elektrik nəqliyyat vasitələri hərəkət edə bilər. Bəzi məqamları da nəzərinizə çatdırım. Əgər velosiped zolağı yoxdursa, deməli onlar hərəkət istiqamətində sağ zolağın kənar sağ tərəfi ilə hərəkət etməlidirlər.